Təbrizdə valiyə şillə vuran şəxs canlı şəhid adını qazanan Azərbaycanlıdır. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Təbriz şəhər valilik binasında şəhərə yeni vali təyin edilən Xürrəm Rezevi səhnəyə qalxan bir şəxs tərəfindən hücuma məruz qalıb. Məlumata görə Xürrəm Rezevi niyə şillə vuran şəxs bu etirazı onunla əlaqələndirib ki, Təbrizdə fars dilində çıxış təbrizlilərə təhqirdir. Videodan göründüyü kimi fars dilində danışan yeni vali Təbriz şapalağı ilə qarşılaşır. Hadisə ilə bağlı tanınmış jurnalist Fikrət Fərəməzoğlu da maraqlı məlumat paylaşıb. Konkret az həmin məlumatı təqdim edir. Bugün Təbrizdə baş verən məlum hadisənin səbəbkarı heç də kiçik adam olmayıb. Həmin şəxs İran-İraq müharibəsi zamanı yalnız Azərbaycan türklərindən təşkil olunmuş, müharibənin taleyini dəyişmiş Habelə İraq ordusunun ən çox çəkindiyi ləşkərə Aşura, yəni Aşura ordusunun polkovnikidir. İranda həmin ordunun tərkibində döyüşmüş, amma sağ qalmış adamlara xüsusi simpatiya var. Çünki onlar müharibə zamanı ən çətin tapşırıqları, ən ağır əməliyyatları keçirən və canlı şəhid adını qazanmış adamlardılar. Bir sözlə hökumət belə onlardan bu gündə ciddi şəkildə çəkinir. Adamın adı açıqlanmır. Hadisənin şəxsi zəmində baş verdiyi deyilir ki, bu inandırıcı deyil. Adam xüsusən də Təbrizli həyatı boyu ciddi səbəb olmadan özü də Daxili İşlər Nazirinin düz gözü qarşısında valiyə sillə vurmaz. Demək ki, əsaslı bir səbəb var.